İyunun 26-sında saat 14:50-dən başlayaraq iyunun 27-si saat 03:00 radələrinə dək Ermənistan silahlı qüvvələrinin bölmələri Bardenis rayonunun Yuxarı Şorcu kəndi yaxınlığında yerləşən mövqelərdən Kəlbəcər rayonunun Zəyli və İmambinəsi kəndi istiqamətində yerləşən Azərbaycan ordusunun mövqelərini fasilələrlə atıcı silahlardan atəşə tutub. Bu barədə Oxu24.com-un Müdafiə Nazirliyindən məlumat verilib. Hazırda bu istiqamətdə vəziyyət sabitdir, əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır. İyunun 28-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin günəşli keçəcək, şimal-şərq küləyi əsəcək. Milli Hidrometeorologiya Xidmətindən Oxu24.com-a verilən məlumata görə havanın temperaturu gecə 23-26, gündüz 36-39. Bəzi yerlərdə 40 dərəcə, Bakıda gecə 24-26, gündüz 37-39 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan aşağı 757 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət gecə 50-60, gündüz 30-35% olacaq.